Qərbi Azərbaycan icması Qərbi Azərbaycan adlanan tarixi coğrafi ərazilərdən, yəni ata-baba torpaqlarımızdan çıxarılan bütün Qərbi Azərbaycanlıları əhatə edir. Yəni bildiyimiz kimi ötən 200 il ərzində soydaşlarımızın başına gətirilən hadisələr, o cümlədən ötən əsr ərzində yaşanılan, 4 dəfə yaşanılan deportasiyalar və bundan əlavə həmin ərazidən gələn istər deportasiya, istər deportasiyadan kənar bütün Qərbi Azərbaycanlılar Qərbi Azərbaycan icmasının tərkib hissəsinə əhatə eləyir. Lakin burada bir başqa bir məsələ də var. Yəni həmin Qərbi Azərbaycanlılar və onların varislərindən söhbət gedir. Təbii ki, geri qayıdış könüllüdür, sülh yolu ilə, təhlükəsiz şəkildə və ləyaqətlə geri qayıdış nəzərdə tutulub. Qərbi Azərbaycan icmasının tərkibində olan insanların son bildiyimiz ki, 1987-91-ci il deportasiyası zamanı 300 mindən çox Qərbi Azərbaycanlı öz ata-baba yurtlarından deportasiya olunublar və onların övladları burada dünyaya gələn və istərsə həmin dövrdə orada dünyaya gəlib oradan çıxarılan az yaşlı olduqları zaman oradan çıxarılan insanlar hər birinin geri qayıdış hüququ var. Və burada bir məsələ də var ki, beynəlxalq hüququn norma və prinsiplərinə əsasən qayıdış konsepsiyasında, Qərbi Azərbaycan icmasının qayıdış konsepsiyasında nəzərdə tutulur ki, beynəlxalq hüququn norma və prinsiplərinə əsasən Qərbi Azərbaycanlılar, yəni deportasiya olunan insanlar və onların törəmələrinin geri qayıdış hüququ var. Qərbi Azərbaycanlıların törəmələri dedikdə kimlər nəzərdə tutulur? Həyatda olan Qərbi Azərbaycanlıların hər birindən söhbət gedir təbii ki, beynəlxalq hüququn norma və prinsiplərinə əsasən Qərbi Azərbaycandan olan insanın övladı, yəni törəmələri də geri qayıdış hüququna malikdir. Nəyə görə? Çünki əgər deportasiya olunmasaydı, həmin insanın valideynləri deportasiya olunmasaydı, o öz torpağında doğulacaqdı. Yəni bu nə deməkdir? Həmin insanın da hüquqları tapdalanıb. Beynəlxalq hüququn norma və prinsiplərinə əsasən deportasiya olunan insan və onun törəmələrinin geri qayıdış hüququ var. Yəni soydaşlarımız, o cümlədən onların Azərbaycan ərazisində dünyaya gələn törəmələrinin də geri qayıdış hüququ var və könüllü əsasda geri qayıdış inşallah baş tutduğu zaman onların hər biri öz doğma torpaqlarına könüllü şəkildə öz istəklərindən geri qayıdış hüququna malik olacaqlar. Və geri qayıdış hansı konfiqurasiyada nəzərdə tutulur, bu məqama da qısaca aydınlıq gətirim. Soydaşlarımız hər biri öz çıxdığı kəndlərə, öz çıxdığı mahallara, rayonlara, yəni öz evlərinə qayıdacaqlar. Əks halda, əgər qarşı tərəfdən təklif olunarsa ki, müəyyən bir ərazi nəzərdə tutulur, siz buraya geri qayıtmalısınız, belə bir təklif rədd edilir. Hər bir soydaşımız, hər bir Qərbi Azərbaycanlı öz çıxdığı ərazilərə, öz doğma kəndinə, öz elinə, obasına geri qayıdış hüququna malikdir və bu, sülh yolu ilə, təhlükəsiz və ləyaqətli şəkildə baş verəcək. Göy məscid. Tarixi Azərbaycan şəhəri olan İrəvanda 1766-cı ildə İrəvan xanı Azərbaycanlı Hüseyn Əli xanın əmri ilə tikilib. Eni 66 metr, uzunluğu 97,2 metr olan Göy məscid İrəvan məscidləri içərisində ölçüsünə görə ən böyüyü idi. Məscid 20-ci yüzillikdə ermənilər tərəfindən 2 dəfə yandırılmışdı. İlk dəfə 1918-ci ildə, sonra isə 1955-ci ilin martında Azərbaycan din xadimi Mahmud Arzuoğlu, həyat yoldaşı və 22 nəfər türk alimi məsciddə ibadət edərkən Qərbi Azərbaycanda vaxtıyla mövcud olmuş 300 məsciddən yeganə məhv edilməmiş qalan Göy məsciddir. Lakin məscid ermənilər tərəfindən başqa ölkəyə məxsus kimi təqdim edilir. Qərbi Azərbaycanda dağıdılan mədəni irsimiz dünya birliyindən ədalət gözləyir.